Dostlar, bayaqdan anons etdiyimiz etibarnamələr barəsində gəlin danışaq. Avtomobillərə maraq hər zaman olub və olacaq. İl və il də maşın sürənlərin sayının artdığını görürük. Bu da normal bir haldır. Əksər insanlar alqı satqını etibarnamə ilə edirlər. Bəs bu qayda ilə avtomobil əldə etmək nə dərəcədə doğrudur və yaxud nə dərəcədə etibarlıdır? Gəlin, bu barədə materialımız var, izləyək. Dövrümüzün ən ehtiyac duyulan vasitələrindən biri də avtomobillərdir. Bəzi insanlar xəyalını qurduğu nəqliyyat vasitəsini alarkən işlərini asanlaşdırmaq üçün məsələni etibarnamə yolu ilə həll edirlər. Vətəndaşlar bu addımı niyə atdıqlarına biz fikir versək, əslində bu prosesin Dövlət Yol Polisi Qeydiyyat İmtihan Mərkəzində aparıldığının doğru olduğunu bilirik. Bəzən orada vaxt itkisi olur və yaxud da əlavə süni maniyələrlə rastlaşırlar. Buna görə də vətəndaşlar ən rahatına seçim edirlər, yəni etibarnamə vasitəsilə avtomobilləri əldə etmək istəyirlər. Bu xidməti də asanlaşdırmaq üçün asan xidmətə verilsə, daha doğru olar. Etibarnamə ilə satılan avtomobillər dələduzlar üçün daha əlverişlidir. Bəs görəsən, etibarnamə ilə alınan maşınlardan istifadə zamanı hansı problemlər yarana bilər? Avtomobil girovda olarsa və yaxud da avtomobil hər hansı bir bankda olarsa və yaxud da həbsdə olarsa, etibarnamə verilən zaman bu çox vaxt üzə çıxmır. Həmçinin avtomobil alqı-satqısı olunan zaman etibarnamə vasitəsilə avtomobilin cərimə balları, cərməsi burada görsənmir. Bu zamanda ciddi problemlər nəticə çıxır. Vəkil Rəşad Əliyev deyir ki, etibarnamə heç bir əmlaka mülkiyyət hüququ vermir. Hansısa əmlakdan müəyyən müddətə istifadəyə imkan verir. Etibarnamə maksimum bir il müddətinə verilir və həm bir ildən sonra həmin etibarnamə hüququ qüvvəsini itirir. Etibarnaməni verən şəxs istədiyi vaxtı bir tərəfli qaydada notariusa yaxınlaşaraq etibarnaməni ləğv edə bilər. Yaxud da əgər avtomobili satan şəxsin ailəsində nikahın pozulması halı baş verərsə, bu zaman digər ailə üzvü avtomobilin bölünməsi ilə bağlı məhkəməyə müraciət edə bilər və məhkəmə qətnaməsi ilə maşının üzərinə həbs qoyula bilər, hətta hərraca çıxarıla bilər. Bu kimi halların baş verməməsi üçün bütün alqı-satqı işləri rəsmi şəkildə aparılmalıdır. Asma Pünhan, Ağabala Məmmədzadə.